Salam dostlar, hər birinizi xoş gördük. Mən Fərid, bugün sizə ilk dəfə olaraq yerli Azərbaycan bir süni intellekt platformasını təqdim edəcəm. Düzü bu bizim ölkədə ilk dəfə olması çox sevindiricidir. Proyektin adı JIS.AI-dir. Yəqin ki, JIS adı IT sektorunun bir çox adama tanışdır. JIS, Ceyhun İmanov Studio deməkdir. Uzun illərdir web və IT sektorunda fəaliyyət göstərən köklü Azərbaycan şirkətlərindən birisidir. Onlar da bu sektorda belə deyək ilk addımlarını atıblar AI üçün, süni intellekt üçün. Sayt çox sadədir. Burada marketing sayəsində xüsusən süni intellekt istifadə ediblər. Sadəcə bir səhifədən ibarətdir. Gəlin qısaca göstərim, sonra qeydiyyatdan keçərik. Burada şirkətin üzrə reklam ideyaları yazıb, dil dəstəyi olaraq Azərbaycan, İngilis, Rus və bütün dillər kateqoriyasını qoyubdur. Qoyublar daha doğrusu. Sonra burada başlıqlar var. HR kampaniyası, sosial media kampaniyası və bir də bütün şablonlar. Bir də digər sosial platformalardan daxil ol və qeydiyyat bölməsi var. Çox sadə olaraq biz qeydiyyat bölməsinin üstünə vururuq. Əsasən qeydiyyatı Google üzərindən qoyublar. Google üzərindən daxil oluruq. Qeydiyyatdan keçirik. Və bizi belə bir səhifə qarşılır qeydiyyatdan keçəndən sonra. Gəlin qısaca baxaq. Ödənişsiz sınaq üçün 5000 belə deyək, söz şey verirlər, limit verirlər. Premium belə deyək, üyelik proqramı var. Gəlin buna baxaq. Abunəlik proqramında nə var? Burada 15 dollar aylıq ödəmənə 20 min söz istifadə edə bilirsiniz və biznes paketi var 35 dollarlıq bir platforma rəqəm şey paketi var. Sosial media təqvimi var burada. Burada nə yazıb? Salam dostum, SMM planı, sosial media kooperatifləri və sosial media hesabları üçün dizayn postları sərf etdiyi uzun saatlar arasıları unut. JIS SMM təqvimi sənəri ərzində ayın istənilən günü üçün istənilən hazır kontenti əldə et. Tezliklə bu qoyulubdur, yəni bu formada və idea box bu hissəyə gəlirik. Yenə bir səhifədəndir. Biz burada istəyirsiniz bir kateqoriya yaradaq, görək nə effekt verir. Buradan seçək satış kampaniyası. İlk sual gəldi ki, şirkətin brendi mağazanın istiqaməti nədir? Mən Mebel seçirəm. Siz başqa şey yaza bilərsiniz göndərirəm. Göndərdim. Və gözləyirəm. Bir neçə saniyə. Və belə bir cavab gəldi. 176 söz xərclədi. Paketdə mebel alan müştərilərə endirim təklif edin. Yəni satış üçün təkliflər verdi 10 dənə. Müştərilər daha böyük mebel əşyaları üçün pulsuz çatdırma və sabit tarif təklif edin. Və başqa digər tam ödəniş edən müştərilər üçün endirim təklif edin. Yəni belə bir təklif verdi. Sonra yenə başqasını da yarada bilirik. Yenə bir dənə kampaniya yarada bilirik. Burada bütün şablonlar bölməsindən məsəl üçün seçək sosial media. Seçdiyi sosial medianı. Yenə burada yazıram parfüm. Görə sosial media üçün media post ideyalarında nə verir? Bəli, ətiniz üçün hashtag yaradın, onu istifadə edin, insanların şəkillərini yerləşdirin. Yəni, daha çox belə deyək, bizim üçün ideya təklif edir. Yəni, ilkin mərhələdə mən açığı deyim, bəyəndim, çox da pis deyil. Hətta yəni ortadır, daha yaxşı da inkişaf edəcək. Və çox faydalı gördüm açığı. Ümid edirəm inkişaf elətdirəcəklər və nəzərə alsaq ki, mən istifadə etdiyim yəni standart pulsuz versiyasıdır. Pullu versiyasında düşünürəm ki, daha yaxşı olar. Belə, siz də öz fikirlərinizi bölüşün, istifadə edin. Ölkədə belə bir platformanın olması və bu sahədə addımların atılması sevindiricidir. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşmək üzrə. Öz şərhlərinizi və rəylərinizi mənimlə bölüşməyi unutmayın. Bu mənim üçün yaxşı bir motivasiyadır. Hələlik, növbəti videolarda görüşənə qədər.